короче говоря, у нас два варианта. Вариант первый. Оптимистичный. Ядерная война. Весь мир в трубу. Rusiyanın dünya ilə qarşı durmasında iki ssenari var. O ssenarilərdən biri nikbin görünür. Söhbət nüvə müharibəsindən gedir. Bunu Rusiyalı aparıcı Vladimir Salvoyev Rusiya bir kanalının efirində deyib. Stat, bir sözlə bizim iki variantımız var. Birincisi nikbindir, nüvə müharibəsi. Bütün dünya xarabalığa çevrilir. Salvoyev əlavə edib ki, ikinci variant pessimist nəticələrə səbəb olacaq. Biz qarşı qarşıya, у нас два варианта. Вариант первый. Оптимистичный. Ядерная война. Весь мир в труху. Вариант второй пессимистичный. Уровень экономического кризиса в мире такой, что Великая депрессия пока рассушилась.